Və sonda Kinematografçılar İttifaqı Qarabağ Azərbaycandır devizi ilə ssenari müsabiqəsi elan edib. Müsabiqənin məqsədi ssenarilərdə Azərbaycan ordusunun vətənin ərazi bütövlüyü və suverenliyi uğrunda qəhrəmanlıq mübarizəsini gənclərimizin hərbi vətənpərvərlik ruhunun daha da yüksəldilməsidir. Hər kəsin qatıla biləcəyi Qarabağ Azərbaycandır müsabiqəsinə bədii, sənədli, qısa metrajlı, eləcə də animasiya filmlərinin ssenariləri qəbul olunur. Respublika Kinematografçılar İttifaqının elan etdiyi bu ssenari müsabiqəsində təqdim olunan bütün ssenarilər müəllifə məxsus olmalı, heç bir yerdə çap olunmamalı, çəkiliş mərhələsində olmamalıdır. Eyni zamanda deməli sinopsis formasında da deməli ssenarilərini ittifaqa təqdim edə bilərlər. Əli Vəliyevin sözlərinə görə ssenarilər müsabiqəyə 3 nüsxədə çap olunmuş və CD diskdə rəqəmsal daşıyıcıda təqdim edilməlidir. Ssenari müsabiqəsinə hər kəs yalnız bir ssenari təqdim edə 4 kateqoriya üzrə müəyyən edilib ssenari müsabiqəsi, ən yaxşı bədii film ssenarisi, ən yaxşı sənədli film ssenarisi, ən yaxşı qısa metrajlı film ssenarisi və ən yaxşı animasiya film ssenariləri məxfi seçim aparılacaq. Jüri heyəti də təqdim olunmuş ssenarilərin kimə məxsus olduğunu bilməyəcək. Qeyd edək ki, qaliblər pul mükafatı və diplomla təltif olunacaq. Belə ki, ən yaxşı bədii film ssenarisinə 5000, ən yaxşı sənədli film ssenarisinə görə 3500, ən yaxşı qısa metrajlı film ssenarisinə görə 3000, ən yaxşı animasiya filmi ssenarisinə görə isə 2000 manat pul mükafatı təqdim ediləcək. Əkbər Əlizadə, Tural Qasımov, Mahmud Rövşənoğlu, ATV Xəbər.